Azca bu günlər Zahir Əzizovun özünü qoysa oradakı gəl dur texniki zonada o komanda bəlkə daha motivasiyayla, daha istəklə oynayar, nəinki Regi ilə. Regi ilə futbol sahasında bağların qırıldığını düşünürəm. Zaten düşünürəm ki, ümumiyyətlə əvvəlcədən belə bir olarsa bağ olmayıb. Ümumiyyətlə düşünürəm ki, Regi bura sırf bekar qalmamaq üçün gəlib. Mən bu gün də əminəm ki, ona Neftçinin keçmişi ilə bağlı deyil, yaxın 5-6 ilə bağlı hər hansı bir sual versə, onu bilməyəcək. Ümumiyyətlə onu Neftçinin maraqlandığını düşünmürəm. Onu bura gətirənə yanlış ediblər, Neftçiyə böyük xəyanət ediblər, Neftçiyə haqsızlıq ediblər və zaman, tarix bu səhvi edənləri heç vaxt bağışlamamalıdır. Eyni zamanda düşünürəm ki, Neftçi azarkeşləri də bu səhvi edənlərdən hesabat tələb etməlidir və hesabat tələb etməkdə də haqlıdırlar.